Ve bu günlerim Mirrahim'in burada bir dostu da var. Özünden büyük olsa da hemişe özünden büyüklerle ile dostluk edirdi. İlgar müəllim burada iştirak edir. Ben isterdim ki bu günlerim İlgar müəllimin öz dostunun. Ben bütün şehit anılarının karşısında başlayıram. Herkes salam verirəm. Ağdam rayonunun ve Ənənəsin hədiyyə vəli sayıram. Bütün şehitler biz doğma bilirik. Rayonun rehberiyle beraber bütün tedbirlerde iştirak edirik. Allah şehitlerimize rahmet eylesin. Gazilerimize şefa versin. Ali Başkomandan başta olmanın Azerbaycan ordusunu korusun. Bir de hiçbir devlet cüret edip Azerbaycan'ın sərhədlərini pozmağa çalışmasın. Mən her birinizin karşısında bir daha baş eğirəm. Her birinizə səbir diliyirəm. Ferman Kerimzadənin, yəqin ki Qaçaq Kerem'in romanını okuyanlarınız var. Orada bir səhnə var. Qaçaq Kerem öldürüləndən sonra məhkəmə qurulur. Onun anasını kətdən sürgün eləmək istəyirlər. Sürgün qərarı oxunandan sonra Fəxrəndə xan gəlib izdihamın qarşısında keçəndə pristav dayanır. Deyir ki, Fəxrəndə xanım, istehzan əmir. Yenə Qaçaq Kerem kimi bir oğul doğa bilərsən mi? Qayıdır istehzan əmir. Türk anasına yaraşan, Azərbaycan xanına yaraşan ədayının qürurla onun üzünə baxır, deyir ki, Qaçaq Kerem kimi oğul doğmaq üçün İskəndər kimi ər gərəkdir. Sənin kimi qar qatır köklüksündən Qaçaq Kerem kimi oğul doğmaq olmaz. Mən şəhid analarından, valideynlərindən, yaxınlarından xahiş edirəm. Onların dərdlərin yaşadığınız qədər onların qürürü ilə də fəxr edeyim. Yəni siz o dərdlə qürürü bərabər etsəniz, özünüzə təsəlli taparsınız. Allah sizlərə səbir versin. Bunlar bizim üçün hər şeylərdir. Yəni biz bunlar üçün heç nə edə bilmirik. Bizim gücümüz çatmır. Sadəcə olaraq bu valideynlərə təsəlli verə bilirik. Başqa heç nə edə bilmirik. Allah sizə səbir versin. Sizlər vətən üçün nələr etdiniz? Bu torpaq uğrunda qurban getdiniz. Haradasa bir könül fəth eləmişdiniz. Milyon ürəklərdə yuva qurdunuz. Düşməni yerlərdən yerə vurdunuz. Hələ qəlblərdə yaşanan şərəf, namusla başlarda daşınan zəfər, 2783 nəfər hamının doğması canı oldunuz. Düşməni yerlərdən yerə vurdunuz. Bilirik. Bilirik boşluyuq yaxınlarına. Qulaq asırsan mı dualarına? Sözlə tapdıram suallarıma. Düşmənin önündə sipər durdunuz. Düşməni yerlərdən yerə vurdunuz. Boranoğlu ruhunuza baş əyir. O da sizin qədər vətənin sevir. Ruhunuz şad olsun, şəhidim deyir. Düşməni yerlərdən yerə vurdunuz. Düşməni yerlərdən yerə vurdunuz. Allah səbir versin. Bəli. İndi icazə versəydiniz şəhidimizin ruhuna Hacı Mehman dua oxuyardı. Allah qəbul eləsin və duadan sonra hər birinizi bax burada şəhidimizin adına süfrə açılıb, çay süfrəsi, ehsan süfrəsi hər birinizi orada görmək istəyərdik. Ama kesiydi o, değil niye? Ben nasıl yandı çarşıyım şahı. Ben de hırsızı bastım. Şimdi de değil başka olma. Ben aldı bu değil. Şimdi de başka olma. Sen de beni yapın. Ben onu şey bitirdim. Sen de beni yapın. Ben onu şey bitirdim. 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 Ben onu şey bitirdim.